Mingeçevir'de 3 günlük idman bayramı. 25, 26 ve 27 Oktyabr'da 8 ülkeden 14 komandanın gencebaş çekenleri gençler paytaxtı Mingeçevir'e gelir. Azerbaycan, Gürcistan, Kazakistan, Litva, Polşa, Türkiye, Ukrayna ve Özbekistan Kür Olimpiya Tədris İdman Mərkəzində şempionluq üçün yüzəşsiz mübarizə aparacaq. Avar çəkmənin Azərbaycanda vətəni olan Mingəçevirdə, Kür qırağının seyrəngahında həyəcanlı olanları birgə yaşayaq.